Azərbaycan Texnologiya Universitetində flashmob təşkil edilib. 350-yə yaxın tələbə universitetin həyətində Qarabağ sözünün təsvirini yaradıblar. Apreldə cəfədə gedən döyüşlərdə şəhid olan əsgərlərimizin xatirəsinə həsr olunan flashmoba hər bir tələbə böyük maraq və həvəslə qatılıb. Eyni zamanda tələbələr Qarabağ bizimdir, bizim olacaq. Şəhidlər ölməz, vətən bölünməz kimi şüarlar səsləndiriblər. Burada əlbəttə ki, Texnologiya Universitetinin hər bir gənci iştirak eləmək istəyirdi. Amma yer məhdud olduğundan 341 nəfərlə biz bunu canlandırdıq. Hər bir gənci baxıram ki, ruhu yüksəkdir, bayaqdan şüarlar səsləndirirlər. Çox gözəl bir təəssürat bağışlayır ki, bizim gənclərimizdə belə bir avuhava var. Bu flashmob çox belə məsuliyyətli şeydir, amma biz Texnologiya Universiteti olaraq, belə tələbə gənclər təşkilatı olaraq bunun ötəsindən gəldik. Və buna görə də mən çox fəxr edirəm və çox bir layiqli vəzifə idi Qarabağ sözünü yazmaq. Biz bunun ötəsindən gəldik. Mərasimə toplaşanlar aprel qalibiyyətinin davamının gələcəyinə, işğal altındakı torpaqlarımızın azad ediləcəyi günün çox uzaqda olmadıqlarına əminliklərini ifadə ediblər.